Türkiyəli telaparıcı Acun Ilıcalının Braziliyalı model Adriana Lima ilə eşk yaşadığı və bu eşk üçün 11 illik həyat yoldaşı Zeynəb Ilıcaldan boşanmağa hazırlandığı iddia edilir. Lima olan heyranlığını heç vaxt izlətməyən və onu tez-tez Türkiyədə qonaq edən Ilıcalının modellə bu cür yaxın əlaqəsini eşkə çevrildiyi iddia edilir. Ilıcalının yoldaşı ilə indilərdə gizli bir boşanma sənədi hazırlamağa çalışdığı, təzminat olaraq da 50 milyon lira verəcəyi danışılır. Şahnaz Mehdizadə, Bölge Xəbər.